Koronavirus pandemiyası Azərbaycanda başlayandan bir sıra maneələr yaradıb bütün sektorlara demək olar ki. Bizim üçün və izləyicilərimiz üçün maraqlıdır ki, koronavirus pandemiyası başlayandan Azərbaycanda olan sığınacaqların, reabilitasiya mərkəzlərinin vəziyyəti necədir? Mart ayının artıq ortalarından bizdə də bu problemin olması artıq ortaya çıxdı. Və mart ayının, səhv etmirəmsə, 18-dən, 15-dən artıq rəsmi olaraq hər yerdə xüsusi rejim tətbiq olundu və o ərəfədə bir boom baş verdi. Bizim təşkilata, Azərbaycan Uşaqlar Birliyinə təkcə mart ayının 18-dən aprel ayının 10-una qədər 30-dan çox qadın müraciət elədi. Onların bəziləri bizim əvvəlcə sığınacaq verdiyimiz uşaqların valideynləri idi. Sonra reabilitasiya olunmuşdular, məktəbə gedirdilər, ailədə yaşayırdılar. Tədbirlərimizə dəvət eləyirdik, amma uşaqlar ailələrində idi. Və gələnlərin hər birinin bir sözü oldu ki, iş yerlərimiz bağlanıb, uşaqlara baxa bilmirik, maddi vəziyyətimiz ağırlaşıb, xahiş eləyir uşaqları geri götürün. Ümumilikdə 65 uşaq idi. Biz onların içindən 17 ailə seçdik. O 17 ailəyə ayda 2 dəfə qida məhsulları ilə, gigiyenik vasitələrlə kömək eləyərək o uşaqları ailədə saxladıq. Digərlərinə təəssüf ki, biz o kömək eləyə bilmədik, çünki o imkanlarımız yox idi. Bugünə qədər bu sığınacağın paylaşdığı 113 ailə oldu qida məhsulları ilə, uşaqların gigiyenik bezləri ilə bağlı paylaşdığımız 113 ailə oldu. Amma əlbəttə ki, bu demək deyil ki, bu sığınacağın qapısı bağlandı, heç kim biz bura buraxmadıq. Polis tərəfindən yerləşdirilən bu müddət ərzində bir neçə uşağımız oldu. Amma pandemiya dövrü olduğuna görə biz də götürdüklərimizdən ehtiyatlanırdıq, çünki bu uşaq da daşıyıcı kimi ola bilərdi və götürdüyümüz uşaqların demək olar ki, hamısı polis və icra hakimiyyətləri tərəfindən yönləndirilən uşaqlar oldu. Baxımsız şəraitdə zorakılıq tətbiq olunmuş uşaqlardır. Və hal-hazırda da o uşaqlarla bağlı ciddi araşdırmalar gedir, ailəsinə qayıdanlar oldu. Son bir neçə, iki günkü ağır sərtləşdirilmə oldu, ümumiyyətlə heç kim küçəyə çıxmayanda, bizə yenə 3 uşaq yerləşdirildi. Bunlar Roma qrupu kimi tanıdığımız qaraçı uşaqlar oldu. Və mənim özüm üçün də maraqlı idi ki, əgər bu sərt bir rejimdirsə, rayonlardan gəlmə yoxdursa, onların qeydiyyatları Yevlax idi. Bu günlər bu sir deyil ki, Yevlax, Qazax, Akstafadan və ya Ağdaşdan, digər yerlə, Zakatala'dan, Xaçmazdan, Roman qruplarının ən çox yerləşdiyi, məskunlaşdığı ailələrdən ən böyük şəhərlərə gəlirlərdi. Bu Sumqayıtdır, bu Gəncədir, bu Bakıdır. Ən çox da o yük həmişə Bakıya düşürdü. Mənim üçün maraqlı idi ki, bunlar necə postları keçib gəlmişdilər. Çünki uşaqlar deyirlər ki, biz yeni gəlmişik. Demək ki, o arada o ağır sərtləşməyə qədər ki, rayonlardan gəlişi açdılar, o rayonların ki, siyasi verildi ki, rayonlarda yoxdur, əsas Bakı, Gəncə, Sumqayıt, Lənkəran saxlanıldı, onlar üst tutdular Bakı. Və o uşaqlar bizə yerləşdiriləndə, o uşaqların üzərindən vəsait çıxdı. Ən böyüyünün 11 yaşı var idi, ən balacasının 5 yaşı var idi. Artıq 11 yaşında onların nəzarətçisi idi. Onlara nəzarət eləyirdi. Əgər o 2 dənə balacaya qalsaydı, onlar heç vaxt buradan getmək istəməzdilər. Amma 11 yaşlı artıq dilənməkdən çox, artıq onlara bir nəzarətçi funksiyasını daşıyırdı. O dalanmadan onları öyrədirdi ki, bax, indi gəl boğazımızı belə sıxaq, gəl indi özümüzü belə boğaq, qışqıraq, onlar bizi açmağa məcburdurlar, açıb buraxacaqlar, bizi neyinəcəklər. Və bilirsiniz, ən ağır nədir ki, qaydaları çox yaxşı bilirlər. Sən mən saxlamağa 4 saatdən artıq ixtiyarın yoxdur. Mən izah eləyirdim ki, sənin bala dediyin, polisdə səni 4 saatdan artıq saxlaya bilməzlər. Amma bura uşaq sığınacağıdır, uşaq mərkəzidir. Sən burada sənin ailən tapılana qədər qalmalısan, bu sayədə iş aparılır. Və dedikcə, özünü başladığı xəsarət, balacalar yox, böyük qız xəsarət yetirirdi. İnanın ki, o uşaqlar təcrid olunsalar,
o ailələrdən, o mühitdən, onlar çox dəyişərlər. Bəs necə oldu onların axı? Onları biz ailəsini tapdıq. Bilirdik ki, artıq 9-cu mikrorayonda yaşayırlar, bir kirada 10 nəfər, 2 otaqlı evdə 10 uşaq qalır, hamısı kiraya götürülmüş uşaqlardır, rayondan bir nəfərə qoşurlar, üzr istəyirəm ifadəmə görə, sürü şəklində gətirirlər Bakıya və müəyyən məntəqələrdə o uşaqların üzərində, məsələn 10 uşağın üzərində 3-3-3, biri mütləq nəzarətçi böyük kimi. Axşam hamısı evə gedirlər. Evə getdikdə vəsaitləri hamısı bir yerə toplayırlar. Onların geyimləri, onların gigiyenik qaydaları sıfırdır. Və bir çox hallarda mənə irad tuturlar ki, siz gələn uşaqların saçlarını qırxırsınız. Bu, başqa yolu yoxdur bunun. Çünki əgər keçə vəziyyətinə gəlib çıxmış bir saçı, nə qədər vaxt sərf eləyib onu təmizləmək mümkündür. Bir adam çıxsın desin ki, mən bunu bugün təmizləyəcəm. Əgər bugünləri təmizlənmirsə, demək sabahları hamısı bitlə gəzəcək, sirkəylə gəzəcək. Biz başa düşdükdə, yəni uşaqlar Azərbaycanda maşın kimi, obyekt kimi və yaxud hər hansı bir əşya kimi icarəyə verilir. Bəli, bəli. Mən bunu həmişə demişəm və bunun da arxasında dururam sözümü. Çünki bu qrupdan olan uşaqlar kirayə verilən uşaqlardır. Uşaq həmişə bir alətdir, vasitədir. Baxın, boşanmalarda hansı prosedurlar həyata keçirilir? Hədə qorxu nəyin üstündə gəlir? Sən məndən aliment istəsən, mən səni xəyanətdə suçlayacam. Sən məndən aliment istəmə, o uşağın, o sən nə istəyirsən gedilə. Həmişə ortada figur olaraq bir uşaq var. Uşaq, uşaq alətdir. Qadın kişini özündən asılı saxlamaq üçün mütləq onun arazılığı olmadan dünyaya uşaq gətirəcək, sabah onun qabağına fak kimi qoymaq üçün ki, sən uşağındır. Sabah DNA atestinə qaçacaq, aliment almağa çalışacaq və bundan əziyyət çəkən kimdir? Həmişə uşaqdır. Bizim mövzumuz isə bu günləri baxımsız vəziyyətdə olan uşaqlar. Bəli, həmin o uşaqlar da baxımsız uşaqlara çıxır. O kateqoriyaya düşür. Biz istədik, istəmədik. Sadəcə mənim ən çox vurğulamaq istədiyim, mən roman qrupu ilə bağlı danışanda mənə həmişə, yəni bu artıq bu məmurlarda da bu vardı. Mənə deyirlər ki, bu olan ənənələridir. Yaxşı, indi gəlin fikirləşək də. Bu ölkə ənənələrlə idarə olunur, yoxsa qanunlarla? Qanunlarlandırsa, o zaman demək, sosial iş institutu ortaya düşməlidir. İcra hakimiyyətləri yanında qayımlıq komissiyaları var. Fərq etməz bu günləri ki, bu uşaq, məsələn, Yevlaqda doğulub, orada qeydiyyatdadırsa, amma gəlib burada Nərimanov rayonunun ərazisində məskunlaşıb, burada yaşır. Demək, Nərimanov rayonunun qayımlıq komissiyası o uşaqla bağlı araşdırmanı aparıb, Yevlaq icra hakimiyyəti ilə paralel olaraq işi aparıb, valideyn hüquqları məhdudlaşdırılmalıdır. Bu uşaq təkcə o ailənin uşağı deyil. Əgər söhbət də ki, uşağa qarşı cinayətdən gedirsə, bu uşağın himayədarı qanun nümayəndəsi həm də dövlətidir. Çünki bu Azərbaycan vətəndaşıdır. Bəs qurumlar hara baxır? Biz qeyd edirik, mətbuatda qeyd edirik, siz də qeyd edirsiniz. Bu uşaq hüquqlarla bağlı pozuntular var. Demək olar ki, Azərbaycanda, Bakıda bütün metroların üstündə, dayanacaqlarda, hər yerdə diləndirilən uşaqlar var. Qurumlar hara baxır? Əslində, qurumlar iş görürlər. Amma bunun bir zəncir varisi, arada bir qırılan bir zəncirin ortasında bir qırılan bağ var. O qırılan bağ, yəqin ki, burada mexanizmi, Daxili İşlər Nazirliyi bu günləri qaraçınımı yerləşdirsin, cinayətkarımı təqib etsin, qətil hadisələrini mi araşdırsın, boşanma səbəbləri ilə bağlı müraciətlərə mi baxsın, əslində o deyil də, zorakılığa məruz qalmış qadınımı qorusun ailəsindən. Və bu günləri yetərincə bu sahədə fəaliyyət göstərə biləcək qurumlar var. Baxın, bunun biri Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsidir. Əsas, belə deyək də, zəncirin əsas hissəsi icra hakimiyyətləri yanında qəyyumluq, uşaq hüquqlarının müdafiə komissiyasıdır. O komissiya
Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsi, Təhsil Nazirliyi, Səhiyyə Nazirliyi, Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi, bunların hamısının arasında bu zəncirvari bağlılıq və əlbəttə ki, bunun ortasında da Daxili İşlər Nazirliyi. Olarsa bu bağ kağız üzərində yox, sənəd üzərində yox. Real olaraq işləyəcək vətəndaş cəmiyyətini o zəncirin içinə salmırsansa, ciddi problemlər olur. Varıq. Biz o zəncirin içində varıq. Amma pərakəndə şəkildə. Bu günləri bəyən bütün polis bölmələrinin, Azərbaycan Uşaqlar Birliyinin uşaq sığınacağı haqqında məlumatı var mı? Əlbəttə ki, yoxdur. Və ya digər sığınacaqlar, digər mərkəzlər, xüsusi qaviyyə ehtiyacı olan uşaqlarla işləyən qeyri-hökumət təşkilatları barəsində, əlil təşkilatları barəsində məlumatlar var mı? Yoxdur. Amma bunları bir araya gətirib bir iş qurmaq lazımdır. Ortaya bir iş qoymaq lazımdır. Mən illərdir ancaq bir şey deyirəm ki, uşaqların insan haqları qurbanının olmasının, qarşısının almasının bircə yolu var. O da qanunları mükəmməl öyrənib birgə əməkdaşlığa çağırmaqdır. Birgə əməkdaşlıq və bu insanlara təbliğ etmək lazımdır ki, sənin verdiyin 20 qəpik o uşağı sabah cinayətə sürükləyəcək. Sən o uşağı özün üçün canı yetişdirirsən. Çünki o alışacaq almağa. Bu günləri 5 yaşında olan uşağa o pulu verirsən, 10 yaşında artıq o özündən balaca 5 yaşlını bu işə sövq eləyəcək, özü ona nəzarət eləyəcək, bu artıq cinayətkara çevrilir. Biz bunun fərqinə varmadıqca, bugün gündən artacaq. Bir ara səngimişdi. Bir ara həqiqətən də xeyli yığılmışdı. Ola bilsin ki, bax, bu müəyyən boşluqlar ortada yaranır. Bu komissiyaların bəlkə bir belə deyək, işlək vəziyyətə gətirilməsi üçün daha böyük bir dövlət proqramı olmalıdır. Amma bu günləri Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi yanında pandemiya qədər nə qədər layihələr artıq elan olunurdu, tenderlər elan olunurdu. Məsələn, mənim özüm məişət zorakılığının qarşısının alınması ilə bağlı mərkəzlər açmışdıq, fəaliyyətimiz var idi və biz orada nə qədər məişət zorakılığının qarşısını aldıq, nə qədər ailələrə dəstək olduq. Məişət zorakılığı bəyəm gətirib baxımsız vəziyyətə çıxartmırmı? Bu səbəbdən bu günləri əvvəla Azərbaycanda birinci şərt olaraq sosial iş institutu formalaşmalıdır. Bəs niyə formalaşdırılmır? Mən düşünürəm ki, artıq biz buna start vermişdik. Yəni, dövlətimiz buna start vermişdi. Bu virus müəyyən bir çətinliklər yaratdı. Bu günləri Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında sosial sığınacaqlar artıq var. Sadəcə biraz onların mexanizmlərini, qaydalarını biraz sadələşdirməyə ehtiyac var. Çünki küçədə olan uşağın siz heç vaxt üstündə sənət görməyəcəksiniz. Bəli, orada şərtlərdən biri budur ki, şəxsiyyət vəsiqəsi olmalıdır, yerli icra hakimiyyətinin, sərəncamı olmalıdır, həkimdən tibbi arayış olmalıdır. Amma bu təxirə salınmaz yerləşdirilməlidirsə, o zaman necə olmalıdır? O eləyirlər, yəni o ekstrinli vəziyyət ki, amma bu sadələşdirilərsə, valla küçədə bir uşaq qalmaz. Və bunlar təhsilə mütləq cəlb olunmalıdır. Biraz bundan qabaq müsahibə götürdüyünüz uşaq 2011-ci il təvəllüddür. 2011-ci il təvəllüd 9 yaşdır. 9 yaşında uşaq hələ yazıb oxumağı bacarmır. Bunun günahı bəli, valideyindədir. Biz bu günləri, harada bizim belə bir bazamız var ki, yəni dövlət qurumlarının yanında deyim də, harada səlahiyyətli bir qurumun bazası var ki, həssas qruplardan olan ailələrin uçotu aparılır. Var mı bu? Yox. Görməmisiniz. Bilirsiniz niyə? Çünki ölkədə, ölkə daxili miqrasiya o qədər çoxdur ki, adam Sabirabadda qeydiyyatdadır, Bakıda yaşayır. Ya bu Bakıda yaşayan yerindəcənə müvəqqəti qeydiyyatı olmalıdır ki, bunu axtaran tapa bilsin. Bu da bu günləri yoxdur. Ona görə bu qədər problemlər çıxır. Və ya sənədlərin gizlədirlər. Bir çox hallarda deyirlər ki, sənədləri yoxdur. Amma bu günləri əksəriyyətinin
lab roman qrupu da olmuş olsa, əksəriyyətinin sənədləri var. Çünki bir ara sosial ünvanlı sosial yardımı almaq üçün bir bum var idi, bir ajataj var idi. Hamı tez qaçdı, getdi, sənədlər düzəltdi, onu elədi, bunu elədi ki, sosial alacağım. Alanlar da var idi. Demək, onun üçün sənəd də düzəldilir. Amma bu nə o sənədlər gizlədilir. Sənədi olmayanlar da var. Biz sadəcə o uşaqların valideynlərinin kim olduğunu tapa bilmirik. Burada məndə 4 bacı qardaş var. Ən böyüyünün 8 yaşı var. Ən balacası təxmin eləyirik ki, 3 yaşı hələ olmayıb. Şəfiqədir, Əkbərdir, Əlidir, Yusifdir. 4 bacı qardaşın başında biz 35 bıçaq yarası. Bəlkə də bu bıçaq deyil, bilmirik nədir, bizdir, nədir, daşdır, nədir. Amma zədə var. Və uşaqların ən balacasını qoyuram kənara. Böyüklərin dediyi ancaq bir şeydir. Mən dilənmişəm. Mən gözümlə gördüyüm uşaqlar olub. Bu uşaqlar. Amma bunların arası bir evdən gəldi. Xoşqədəm xamın proqramına gətirdilər o uşaqlar. Hərəsi bir evdən gəldi. Bircə məlumatımız var ki, atası hardasa həbsdədir. Harda olduğunu belə bilmirik. Tapa bilmirik. Uşaqlar əksər hallarda da atalarını tanımırlar. Bu uşaqlar deyərdim ki, atalarını bəlkə görsələr tanıyacaq. Yəni, söhbət bu dörddən gedir. Amma, əlbəttə ki, bu uşaqlar uğursuz ailələrdən çıxmış uşaqlardır. Baxın, biraz bundan öncə götürdüyünüz, müsahibə götürdüyünüz qızın anasının zərərli vərdişləri var. Bura gəlib düşən uşaqların əksəriyyətinin analarının zərərli vərdişləri var. Atalar öz də ortalıqda yoxdur. Çünki bunlar təsadüfi kontaktlardan dünyaya gələn uşaqlardır. Bugün bu uşaqların çötü var? Yox. Biz ancaq öz statistikamızı apara bilirik. Ki, məsələn, bizə bu qədər uşaq gəldi, biz bu işi gördük, bunu elədik, əlbəttə icra hakimiyyətlərini məlumatlandırırıq, Ailə Qadın Komitəsinə bu barədə məlumat veririk, mətbuatla biz işləyirik və sosial şəbəkələrdə ən çox biz aldığımız məlumatlar sosial şəbəkələrdəndir. Kəlxan, il ərzində nə qədər uşaq yəni, küçələrdən yığılır, yəni belə desək? Səhv etmirəmsə, 2019-cu ilin statistikası deyəsən 500 uşağı vurğulamışdır, təxminən səhv etmirəmsə. Reydlər zamanı 500-ə yaxın deyəsən uşaq aşkarlanmışdır. Bu, böyük göstəricidir ki, xeyli azalıb. 2000-ci illərdən danışanda bizdə bazada 6000, 7000 uşaq var idi o vaxtı. Böyük bir orduydu. Bəli, bunların sayı azalıb, yetərincə azalıb. Təhsilə cəlb olunan uşaqlar da var. Yəni, bu günləri roman qrupunu təkcə demək ki, yox, bunlar ancaq elə bu əqidə ilə də davam edilir. Onların arasında da dəyişənlər var. Amma bu azdır. Bugün o həssas təbəqələrin ən çox məskunlaşdığı rayonlarda resurs mərkəzlər, icmalar, bunlar formalaşıb işləməlidir. İndi pandemiya həmişə olmayacaq ki, bu da keçəcəkdir. Yəqin ki, o regionlarda da, çünki pandemiyaya qədər Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən aparılan o tenderlər zamanı, mən görürdüm ki, o həssas rayonlar salınıb, var idi. Amma indi görsünüz, yenə bir ara deyirəm də, xeyli qabağı alındı. Bu günləri koronavirus elə nə qədər bizim işimizi dala saldı. Təkcə sığınacaqdan hər il 170-200 arası uşaq gəlir, keçir. Bu, məişət zorakılığı qurbanlarıdır. Yəni, onları məişət zorakılığı qurbanı kimi gətirmirlər. Onlar baxımsız kimi bura yerləşdirirlər. Məsələn, bu yaxınlarda bir qızı bizə polis gətirdi, təhvil verdi atasının iştirakı ilə. Məhkəmədə uşaq anaya verilir. Ata, çünki xəstə olduğuna görə, baxa bilmədiyinə görə məhkəmənin qərarına uşaq verilir anaya. Ana məhkəmənin elə qapısını dönür, uşağı da qoyur, çıxır, gedir. Atanın gedən yeri yox, qalmağı yeri yox, qeydiyyatı Bakıda deyil. Özü də çıxıb getməlidir, amma hara gedəcəyi özü də bilmir. Və xəstə olduğuna görə biz uşağı bura qəbul elədik. Uşaq indi hal-hazırda da bizim yanımızdadır. Kəmxan, sonunda biz istəyirik siz vurğulayasınız. Cəmiyyət uşaq alverinin, insan alverinin artmaması üçün nə etməlidir? İlk növbədə cəmiyyəti biz daha çox məlumatlandırmalıyıq ki, insan alveri eşitdiyinizdə bu təkcə
qadınların əxlaqsızlığa cəlb edilməsi, onların fahişəlik etməsinə məcbur edilməsi, satılması, xaricə aparılması demək deyil. Burada söhbət həm də ölkə daxilində uşaq əməyindən istifadə, uşağın dilənçiliyə məcbur edilməsi kimi də qiymətləndirilməlidir. İnsan alveri təkcə, yenə deyirəm, fahişəliyə cəlb edilmə, istismar demək deyil. Uşağın əməyinin istismarıdır, uşağın orqanlarının, ümumiyyətlə insanların orqanlarının transplantasiyasıdır. Biz bu günləri birinci vurğulamalıyıq ki, uşağın müdafiə sistemini necə qurmalıyıq? Uşağın müdafiə sistemi qanunvericilikdə var. Mexanizmləri işə salmaq lazımdır. Salınan tərəfləri də var, görünməyən tərəfləri də var. Bu günləri insan alveri biz həmişə daha çox uşaqlarla bağlı olanı biz daha çox latent cinayət kimi də qiymətləndiririk. Təkcə bu deyil. Bu günləri bu sığınacağa yerləşdirilən uşaqların arasında cinsi zorakılığa məruz qalan yoxdurmu? Olan bir sosial portretini yaratsaq, onlarla iş aparılması, reabilitasiya olunması bir müddətdən sonra onlar konkret olaraq insan alveri qurbanına çevrilmə ehtimalları çox böyükdür. Ona görə məlumatlandırma, marifləndirmə və mən elə sizin vasitənizlə çatdırmaq istəyirəm ki, siz dilənçi deyib o uşağa yazığınız gəlməklə siz onu əslində ən böyük cinayətə sövq etmiş olursunuz. Ona pul verməkdənsə onu düzgün istiqamətləndirib müvafiq qurumlara yönəltməyiniz önəmlidir.